Azərbaycanlı şəxsiyyətinə salam. Dünyada elə xüsusda Azərbaycanda baş verən hadisələyə nəzər salırıq. Bəlli olur ki, Azərbaycan üçün bu il çətin, keşməkeşli və təbii ki, uğurlu olub. Mən uğuru deyəndə Qara Qaz əfəlini nəzərdə tuturam və etiraf eləmək lazımdır ki, Azərbaycanda və eləcə də dünyada yaşayan Azərbaycanlılar üçün bu il eyni formada keçdi. Və diasporamız bu il əlindən gələni etdi. Etiraf eləmək lazımdır ki, diasporanın bu il işi öz qarşısında idi və baş verən bütün hadisələri görürdü. Cəss buralarda iş üzrə Dövlət Komitəsisi sədrinin birinci müavini Valih Hacıbucuğurev ilə intervyudadır və Valih müəllimlə bu istiqamətdə danışa bilərik. Valih mə'əm hər vaxtınız xeyir. Hoş gəlmisiniz. Və Valih mə'əm həqiqətən də bu ilə nəzər salanda düzdür. Ən belə pik aktivliyi daha çox tovu saatlərindən sonra da görmək mümkündür. Amma bəlli məsələdir ki, il ərzində bizim diasporamız heç də sakit dayanmayıb. Onlarınla da qarşısında kankı, daha doğrusu sizin qarşınızda konkret tapşırıq var idi və bütün bu işləri qaydasına salmaq lazımdı. İli necə qiymətləndirirsiniz? Birincilə ondan başlayıq. İli əgər ili necə qiymətləndirmək olar? Bu il Azərbaycanın şanlı zəfər tarixində ən gözəl, ən qiymətli illərdən biridir illər boyu, əsrlər boyu bəlkə də Azərbaycanın heç bir tarixində yaddan çıxmaya biləcək bir il idi. Və bu ili sadəcə dünya azərbaycanlıları, hamsı birlikdə yaşamaqla bərabər, bizə dost olanlar da, bizi sevənlər də, Azərbaycanla yaxın olanlar da bu ili böyük, Hı -hı. ən tənənə ilə qeyd edirlər, bizim açımızda, bizim üçün. İl in başlanğıcından doğru qeyd etdiniz ki, bu zəfər ili bəlkə də elə ilin başlanğıcından başladı, çünki 22 fevralda bilirsiniz Hı -hı. Almaniyanın Berlin şəhərində Ümum Avropa Qarabağ mitinqi keçirildi və ilk dəfə olaraq bu qədər mütəşəkkil və bu qədər say etibarı ilə Azərbaycanlılarımız Avropanın bütün ölkələrində, bütün şəhərlərində yaşayan Azərbaycanlıların hamısı Berlinə gəldilər və Berlin şəhərinin mərkəzində, o yerdə ki, Brandenburq qapılarının önündə, orada müxtəlif ölkələrin səfirliklər, Amerikan səfirliklər və bir çox Öz, ö, böyük ölkələrin səfirliklər də yerləşirdi və möhtəşəm sürətlə bir Avropa mədəninliyi keçərildi. Biz bir daha sadəcə olaraq Almaniya ictimaiyyətinə deyil, bütün Avropaya Azərbaycanın haqq səsinə, Qarabağın əzəl Azərbaycan torpağının olması və bu torpaq uğrunda Azərbaycanda yaşamağından aslı olmaraq dünyanın hər hansıda olsa olsun hər bir Azərbaycan yekdir olaraq bu mübarizədə əzmini göstərmiş hmm. olduq. Azərbaycanlıların Qarabağdan heç vas keçməyəcəklərini göstərdik. Yeah bilirsiniz illər boyu 30 illər boyu istər beynahaq təşkilatlar, istərsə də bizə içili standartlarla yaşayan Avropa təşkilatları, Avropa ölkələri onların əsas niyyəti ondan ibarət edir ki, bəlkə də belə bir gənc nəsil gələcək nəsil yetişəcək. Yəni 30 il bundan öncə anadan olanların bu gün 30 yaşları var və bu Qaraqax yadlar yaddaşlardan və həvizələrdən silinib gedəcək. Amma biz bütün illər boyuca istər e, Qarabağın hər zaman Qarabağ münaqişəsi haqqında dünya ictimaiyyətinə məlumat verirdik. Xocalı soyqırımı, dünya azərbaycanlılarının, azərbaycanlıların, azərbaycanlıların soyqırımı günlərini dünyada qeyd etməyimizlə biz tariximizi unutmadıq və əzəli Qarabağ torpaqlarını geciksiz təzə olaraq ona sahib çıxacağımızı hər zaman bu dünya ölkələrinə bildirirdik və belə də ili 2020-ci il Qarabağ demək mitinq ilə başladıq. Bundan sonra da bilirsiniz, bütün dünyanı bir yəni bir pandemiya dövrü gəldi. Və bu pandemiya dövründə də e, siz e, Qarabağı qeyd elədiniz. Ancaq pandemiya dövründə bütün azərbaycanlılarımız, xarici də olan soydaşlarımız elə bir əzmlik, elə bir həmrəylik, elə bir birlik göstərdilər ki, biz doğrudan da biz birlikdə güclüyük şüarı adı altında bütün azərbaycanlılar bir-birlərinə qucaqlaşdılar, bir-birlərinə. Bəlkə də umudu çəyəli olanlar da belə bir-birlərinə qapılnaşdılar və bilirsiniz, dünyanın Bir son zamanlarda dünyanın bir çox ölkələrində müxtəlif Azərbaycan təşkilatlarını birləşdirərək koordinasiya şuraları yaradıldı. Dünyada 12 dənə koordinasiya şurası və 9 Azərbaycan evi yaradıldı. Bu Azərbaycan evləri və koordinasiya şuraları və bunların yanında bunlara aid olan Qaraqov və Qaraqov məktəbləri və Azərbaycan dilim məktəbləri sanki bir otellərə və evlərə çevrildi. Hı. Çünki bilirsiniz, səfərlər bağlandı və bu bağlanışa görə də o ölkələrdə sadəcə yaşayan və tələbələrimiz deyil, hətta o ölkələri ticarəi məqsədlərlə və ya səfərlər e, turizm sə səfəri ilə gedənlər səfərlər bağlanması azısından ölkəmizə qayıda bilmədilər. Bu zaman Azərbaycan evləri də koordinasiya şuralarında orada yaşayan soydaşlarımıza öz evlərini açdılar. Yəni biz pandemiya dövrünü də çox böyük müvəffəqiyyətlə və bu müvəffəqiyyətlə başa vurmanın da bir səbəbi var ki, o ölkələrdə yaşayan soydaşlarımız Azərbaycan dövlətimizin yana prezidentin, birinci vitse prezident Mehriban xanımımızın nə qədər diqqətlə, nə qədər həssaslıqla hər bir Azərbaycanlı ilə yanaşmaları ki, bu pandemiya dövrünü heç onussa itkisiz və heç bir Azərbaycanımız məhdədlərlə, ölkə qaldıqları ölkələrdə məhdədlə qalmasınlar. O izlən də həm o ölkələrdə, həm onların səfərlər açılan zaman təhlilərləri zamanında biz bütün soydaşlarımıza, tam diasporada komitəsi olaraq Azərbaycan dövləti olaraq yanlarında olduq və Xarici olan hər bir soydaşımızın arxasında bir Azərbaycan dövləti olduğunu göstərir. Məs bunun səbəbi idi ki, siz qeyd etdiniz 12 iyul hadisələri zamanı hə. ermənilər Azərbaycan sərhədlərində təxribat törədərsə, yəni bizim vətəndaşları bu vətəndaşlarla təxribat və işğalçılıq siyasətlərini davam etdi, etdirmək istəyərkən, o zaman bütün azərbaycanlılar, bütün soydaşlarımız xarici ölkələrdə ayağa qalxdılar. Mətbətdən də birisi bütün dünyada bunu danışır. Ermənlərin hansı ölkələrdə, hansı gücdə gücdə olmaqlarından asulunmayaraq, onların arxalarında hansı dövlətin dəyanmağından asıl o mərar. Heç bir Azərbaycan gənci, yaşlısından tutmuş cavanına qədər. Bəzən elə bizim e, mitinglərə çıxan, aksiyalara çıxan insanlarımız yanlarında uşaqları ilə bərabər Azərbaycan bayraqları ilə, Türk bayraqları ilə və bizə dost olan diasporaların, diaspor olan ee diasporaların bayraqları ilə bərabər çıxdılar bilirsiz Los Angelesdə, istərsə Brüsseldə baş verən hadisələr, istərsə Polşada baş verən hadisələr. Amma nə bizim gənclərimizdə, orada o yoldaşlarımız, heç bir kənara çəkilmədi və geri durmadılar. Baxmayaraq ki e, Los Angeles e, Los Angeles demək olar ki 3-cü e, Ermənistan adlandırırlar, amma onların sayına, qol güvətli olmalarına, arxalarında döv hansısa dövlətin durmağına baxmayaraq bizim gənçlərimiz sanki bir savaşa girmişdilər. Onlara qarşı olan təxribatlara, onlara qarşı olan separat hərək hərəkətlərə qarşı öz səslərini uzatdılar. Yumruq yerində yumruq vurdular, çillə yerində şillə vurdular, söz yerində də sözlər verdilər. Və 12 iyul hadisələrində demək olar ki, bütün mətbu orqanlar, xarici ölkələrdə olan mətbu orqanlarda, Hı -hı. bütün beynəlxalq təşkilatlara, parlamentarlara, millət vəkillərinə çoxlu sayda məktublar, müraciətlər ünvanlandı. Petisiyalar. Hə baş verdi. Yəni bizim necə deyirlər, mübarizəmiz sadəcə sahədə değildi. Mətbuatda idi, yazılı idi və beynəlxalq səviyyədə ola, ola biləcək durumda biz özümüzün haqq işimizi bildirirdik və Azərbaycanın bu işdə haqlı olduğunu, Ermənilərin hər zaman təxribat və separatizmə yol verdiklərini o dünya ictimaiyyətinə çatdırırdıq. Səsimizin nə qədər çatdırıldığı, nə qədər çatdırılmadığını Hı -hı. Mən elə bilirəm ki, artıq 2021-ci ildə, yəni qələbə qələbəmizdən sonra artıq bunun ə, çatdırılıb çatdırılmamağının nəticələrini görəcəyik. Bilirsiniz, hər zaman deyirlər ki, güc haqlı olanda deyil, haqlı olan həmişə güclüdür. Hə. Biz haqlı idik. Ona görə də elə bu informasiya savaşında da 12 iyulda tovu hadisələri zamanı, 12 iyul hadisələrində biz haqlı olduğumuzu haqlı savaşımızda qalib gəlmiş kimi hesab edə bilərəm. Bilirsiniz, Erməni diasporası ilə Azərbaycan diasporasını əgər e, qiyyaslasaq, müqayisə eləsək, onlar bəlkə də 100 illər bundan öncə bu belə diaspora qoruldu, amma bizim diasporamızın tarixi e, çox gəncdir. Demək olar ki, bu e, diaspora hərəkəti ümummilli e, liderin elə 1991-ci il 16 dekabrdakı 31 dekabr Dünya Azərbaycanla Həmrəylik gününü elan etməsindən sonra canlanmağa başladı. O da e, yenə ümummülüdünün çox uzaq görən bir siyasətini. Onun 100 e, illik qabağı görməyin ki, bunun nəticələrini Azərbaycan dövləti də, hər bir azərbaycanlı da duymuş olacaq. Məs Azərbaycanlılıq təfərrürünün qələbəti, təfərrürün ortaya atılması, onun hamısının birisi banisi o millilidir Heydər Əliyevdir. Bəs bunun nəticəsidir, nəticəsini biz bu savaşda, bu biz qələbə savaşında görmüş olduq. Ona görə də elə bu gün 31 dekabrın Azərbaycan həmrəylik günündə Ulu öndəri yad etmək, hə. onun onun bizim həmrəyliyimizin, bizim birlliyimizin banisi olduğunu, bunun təməl daşının Ulu öndər tərəfindən qoyulduğunu mütləq qeyd etməliyik. Bu Azərbaycançılıq məfcurəsinin ikəaliyyəti Azərbaycan məşhurləsinin banisi olan ulu öndər. Bunu sadəcə 31 dekabr bayramı ilə deyil, birincisi Sovetlər dövründə, bu hələ Sovetlər dövründən başlamış. Yəni Sovetlərin cur cur quruluyan zamanında Azərbaycan gənclərinin SSR-nin müxtəlif ölkələrinin müxtəlif şəhərlərində təhsilə göndərilməsi və onların Azərbaycanı tanıdılması, Azərbaycan haqqında informasiyanın yayılmasında gələcəkdə istifadə olun, olunmasının təməl təməlidir. Yəni hələ Sovetlər dövründən ulu öndər görürdü ki, bizə ikinci bir savaş lazım olacaq. İnformasiya savaşı. İstər müharibə olsun, istər olmasın, Azərbaycanın tanınması yolunda, Azərbaycanımızın həqiqətlərinin dünyaya çatdırılması yolunda. Ən azından dövlətimizi, millətimizi tanındırmaq azından bu çox önəmlidir, çünki məsələ o dövrdən də sonra diaspora fəaliyyətləri ıı, başladı. Uğurların hakimiyyətdə olduğu zamanlarda e, onun elə bir səfərləri yox idi ki, dünya ölkələrinə səfər etdiyi zaman oradakı yaşayan soydaşlarımızla, diasporanın nümayəndələri ilə görüşməsin, onlara param xədatdəli çıxışlarını etməsin, tövsələrini verməsin. Azərbaycan ideyalarını sanki özü yaymış olurdu və bu minvallarla da bu bəs bu ideya, bu təfəkkür bugünkü gündə də Azərbaycan prezidenti cənab Müxtəlif zanabib İlham Əliyev tərəfindən uğurla yeridir. Bilirsiniz, 2000-ci ildə e, xarici də yaşayan azərbaycanlarla bağlı dövlət siyasətinin qəbuludur. Ümumilikdə dövlət komitetinin 2000-ci ildə bu e, yolu öndər tərəfindən e, xarici ölkədə yaşayan azərbaycanlılar üçün dövlət komitetinin yaradılması. Sonradan isə bunu daha genişləndirərək gələcəkdə dünyanın müxtəlif diaspor təşkilatları ilə əlaqələrini genişləndirilməsi fikrinin nəzərdə tutara 2008-ci ildə Cənab prezident tərəfindən məsbū xarici ölkələrdə yaşayan azərbaycanlılarla işləyən Dövlət Komitəsinin əzlində diasporla işləyən Dövlət Komitəsinin yaradılması. Yəni xarici yaşayən azərbaycanlılarımızın əlaqələrini daha da genişləndirməsi və bizə dost olan diasporlarla bərabər hərəkət etmələ, etmələridir. Diasporanın fəaliyyətinin genişlənməsi, ona dövlət tərəfindən diqqətin ayrılması bu həm Azərbaycan keçən 2-ci qurultaq, 3-cü qurultaq, 4-cü qurultaq zamanı cənab prezidentin proqram xarakterli çıxışları. Əgər Ulu Öndər söylədi, birinci quru otaqda söyləmişdi ki, hər bir şəxsin milli mənsubiyyəti onun görür mənbəidir və mən fəxr edirəm ki, mən azərbaycanlıyam söyləmişdi, söyləmişdisə və biz bir millət, iki dövlət demişdisə, cənab prezidentin səyi və təşəbbüsü nəticəsində 3 dəfə olaraq Azərbaycan da Türkiyə və Azərbaycan diasporalarının birgə strateji əməkdaşlığının gələcək planlarının qurulması yolunda birinci forumu keçirildi və bu forumda da cənab prezidentin çox qəbağa görərək söylədiyi bir söz var ki, bir millətin iki diasporası olmasın. O üzrəndə də köç və Azərbaycan diasporaları bərabər fəaliyyət göstərəcəklər və bizim bu mübarizəmizdə də məhz vətən uğrunda savaşda mübarizəmizdə olan informasiya mübarizəsində də biz xaricdə də Iı, Türk diasporası ilə bərabər onların bayramları ilə bərabər çıxırdıq. Türk diasporası hər zaman yanımızda olurdu. Çünki biz biz də göz nümayiş etdirməli idi və bu gözü elə bilirəm ki, müvəffəqiyyətlə də nümayiş etdirdik və əgər ıı, Azərbaycanda Qara Bağda 1-ci cəfə açılmışsa, 27 şeydir. sentyabr hadisə ıı, təxribatı zamanı, şey o təxribatın cavabı olaraq biz savaşa başladıq. İkinci zəfə də xarici ölkələrdə yaradıldı. Bu da informasiya zəfəfəsi idi və soydaşlarımızın qarşısında əsas məqsədlərdən biri də o idi ki, biz bu informasiya savaşında ermənlilərin necəki zəfədə dəmir yumruq olaraq bellərin qırırsa, onların da ağızları yumulmalıdı, onların qarşısına da güclü azərbaycanlılar çıxıb çıxmalıdı. Mətbuatı hamısını izləmişiz. Dünyanın elə bir ölkəsi olmadı ki, hə. Elə bir dünyanın, böyük ölkələrin, elə bir şəhərləri, təşkil şəhərləri və şəhərləri olmadı ki, orada kütləvi aksiyalar keçirilməmiş olsun. Petisiyalar, yürüşlər, marşlar və o ölkələrin beynəlxalq təşkilatlarına, o ölkələrin parlamentarlarına, o ölkələrin rəhbərlərinə, ictimaiyyətinə Azərbaycan həqiqətləri, məsə Qarabağda baş verən, müharibə gedişatında baş verən hadisələr, ermənlərin təxribatçıqları, separatizmi, onlar haqqında məlumat verilməmiş olsun. Hər bir şəhərdə maşınlar çirərlənərək diaspolamız tərəfindən Qarabağ Azərbaycandır nida işarəsi. Qarabağdan əlini çək. Ermən təxribatlarının son deyərək belə pankartlar açırıb ma maşınla yürüyürdü. Və şükürlər olsun ki, sahədə necə ki Qarabağ zəfəri zəfər salındı. Mənnə bilirəm ki, bu zəfərdə də xariciyəciən soldaşlarımızın da əməyi var və e, bu gün də o davam eləyir. Bilirsiniz, müharibə zamanında da indiki dövrdə də yaradılan yaşat fonda olsun. Azərbaycan diasporunda dəstək fondu olsun. Xarici ölkələrdən soydaşlarımız maddi yardımlar göndərirlər. Müxtəlif tibbi ləvazimatlardan tutmuş, əyn başdan tutmuş, geyim, məlumatdan. Yəni bu gün əgər hə bütün Azərbaycan xalqının ürəyi Qarabağ cəbhəsində, hər bir əskərin, hər bir şah e, generalının, hər bir zabitin yanında necə döyünürdüsə, xarici də yaşayan soydaşlarımız da ürəyi gəlbi cəfpədə, Qaraqoba cəfpəsində elə dönürdü və e, ali başkomandanımızın rəhbərliyi altında şanlı zəfərə getdiyimiz bu yolda və qaz zəfər qazandığımız bu yolda bu gün hər bir azərbaycanlı soydaşımız xarici ölkələrdə başı dik, daha qürurlu, daha məğdur, məğrur və mən fəxr edirəm ki, mən azərbaycanlıyam sözünü artıq əməldə. Sanki artıq hər birin alnında, hər birinin gözündə yazılıbdı. Bizsiz nədir, necədir? Bu günləri Azərbaycan xalqının qazanmış olduğu bu zəfər. Cənab prezidentin 17 il də getmiş hə. olduğumuz. Biz bu zəfəri sadəcə 44 gündə qazanmağımızın bir 17 illik gediş hə. səmələməsi vardı. İstər siyasətdə, istər iqtisadiyyatda, istər ölkəmizin tanınmasında Azərbaycan bu illər ərzində 50-dən artıq beynəlxalq təşkilatın üzvü oldu. Hə. Cana prezidentin görüşmüş olduğu və münasibət yaratmış olduğu bütün bütün ölkələrdə hamsan dostluq qardaşlıq münasibətləri idi ki, biz bu zəfərə belə gəldik, çıxdıq. Mən sizin efirindən istifadə edərək bütün şəhid analarının, şəhid valideynlərinin əllərindən öpürəm. Allah qazilərimizə şəfa xərlər versin. Askərimizin bir daha ayağı daşa dəyməsin. Ali Başkomandanımızın bayrağı altında əminəm ki, bundan sonra da daha böyük zəfərlərə Qarabağı cənnət bağına çevirmək yolunda da xarici yaşayan soydaşlarımızın əməyi də olacaqdır və bugünkü gündə də yenə arzuları var. Və sizin efirdən də təşəkkür edirəm və sizin efir vasitəsilə də xarici ölkələrdə yaşayan bütün soydaşlarımızı 31 dekabr Dünya Azərbaycan həmrəyləri günü münasibətilə təbrik edirəm və onların əməyini qiymətləndirirəm. Hamsına əməyinə görə, zəhmətinə görə də çox sağ ol deyirəm. Minnətdaram Səfərə məm. Yeni ildə sizə uğurlar. Hələ diasporamızın gələcəyə çox işləri var inşallah. Sağ Salam. olat olasınız. Həqiqətən hələ. 2021-ci ildə bizim işimiz heç də asan deyil. Bəli, müharibədə qələbə qazandıq, amma yaddan çıxarmaq lazım deyil ki, düşmən bununla etjurə barışmaq istəmir. Deməli istər bizim özümüzün, Azərbaycanda yaşayan Azərbaycanlıların, diasporanın, kənarda yaşayan Azərbaycanlıların hələ işi çoxdur. Amma narahat olmağa dəyməz. Orda da qalib gələcəyik. Sağ olat qal. Əsas oldu.